Salam əziz izləyicilər, kanala xoş gəldiniz. Bu gün sizə pomidorbanın can dolmasını bişirməsini göstərəcəm. İnşallah ki bəyənərsiniz və bəyənəsəz bən düymə basmağı unutmayın və əgər kanal ailədə abunə değsinizsə kanala abunə olub və videonu sonuna qədər izləməyinizi xahiş edirik. Və bir də video keçməzdən əvvəl bir xahişim də daha olacaq. Demək, bu videonun sonunda üzərində qoyacağam bir kanalının videosunu və bu kanal ə, həqiqətən də ə, çox ə, faydalı kanaldır. Ə, Android və Windows haqqında təlimlərdir və hətta deməli videolarınızı montaj edərkən bu montaj proqramları haqqında da ə, məlumat ala bilərsiz. İndi isə keçək videoya. demə iknövədə bibərləri və badincanları belə ə, azca yağ tökürsüz tavaya, lapaz və qovurursuz. Sonra isə kənarda demə əti ə, bişirib, ə, demə suda azca bişir, bişirirsiniz və onda qeyd etdim ki, ət ə, demə soğanla birlikdə çəkilmişdir və bundan sonra belə bir formada noxudlar satılır və əsasən çəki ilə satılır və belə ə, ləpə demə yarım yarım ləfələrdir. Bunu demək azca bişirirsiniz kənardan, sonra ətə qarışdırırsınız və atın suyu çəkinə yaxın yağda da azca qovurursuz və üzərinə sarı kök, istiot duz əlavə edib yenə də azca qovurursuz. Və ət də hazır olduqdan sonra qoyuruq kənara və demək bir qabda sarı kök, duz, istiot belə qo demə qarışdırırsınız və təbii ki bunda miqdarı özünüzdən aslıdır. Nə qədər hansının nə qədər istəsəz tökə bilərsiniz. Biz arasından bir demək çay qaşığı əlavə etdik. Və demək pomidorları belə açırsınız, lakin pomidoru demək bu hissəsini kəsmirsiz bu hissədən 6 hissəsindən 6 alt, pomidorun altından kəsirsiz. Çünki bu hissəsini kəsirsiz ki, o bir tərəf e, gec bişir və o altdə olduqda, e, yəni bu bərk tərəf altdə olduqda daha tez bişir, qaza yaxın olduğu üçün bura e, bərk yeri daha tez bişir. Ona görə onu alt hissəyə saxlayırsınız. E, Deməli, pomidorun özünün altını isə kəsirsiz. E, və demək Həmin bu sarı kök, tuz, istiot qarşında içərisinə deməli əlavə edib çəkirsiz və ə, belə ə, hər pomidorun içərisinə yayırsınız. Belə pomidorumuzun hamısını elədik, sonra isə içərisinə atıq qoyuruq hamısını. Belə içərisinə doldurursuz ətni və bağlayırsınız. Sonra isə badımcanın içərisinə doldururuq. Badımcanı sizə qovurmağa qoyduqdan əvvəl kəsi eləyirsiz, sonra qovurursuz. Yox da. Nə sonra isə bibəri. Onu da əvvəlcə deməy kəsib, sonra qovurursuz belə. Və çarsını demək tam şəkildə doldurursunuz. Və biberta hazır olduqdan sonra artıq qazana yığırsınız və gördünüz kimi bəzi yerlərindən demək şit yağı və yaxud da əridilmiş yağ demək qoyursunuz və çox azca su tökürsüz çünki özü də bişərkən suyu olur, suyu çıxır. O gördünüz kimi artıq özündə suyu çıxıb və qaynar belə. Yenə bir az daha qapaqla, yəni saxlayırsınız ki, daha yaxşı bişsin. Gördünüz kimi qaynar yaxşı. Və artıq qaynıyanda suyu azca çəkilsin sonra deməli biraz da gözlüyün suyunu biraz çəkildikdən sonra yağa düşüb düşsün sonra deməli götürün ki daha dadlı olsun. Yağa düşməsə, dadı o qədər də gözəl olmur. Və bir də pomidor və adincanın çəhirlərini çıxartdığınız içlərini də dolman aralarına qoya bilərsiz. Belə halə ki qaynayır və suyu hələ də biraz var bir az daha gözləyirsiniz ki, suyu çəkəsin. Və sonra bişdikdən sonra, artıq yağa düşdükdən sonra, gördünüz kimi, artıq yağa düşüb görürsüz necə parıldayır üzəri və belə hərəsindən bir-tənə qoyub belə qabda servis edə bilərsiniz. Təbii ki, kənarlarından, yəni servis edərkən, yəni təqdim edərkən istəsaz kənarının dekor kimi də bir şeylər də qoya bilərsiz, göyərti və ya da ə, başqa bir şeylər də qoymaq olar, amma ə, dolma özü məncə gözəlliyi var, ona görə ehtiyac yoxdur. Belə formada təqdim edə bilərsiniz. Belə əziz izləcilər, bu günlükdə bu qədər. İzlədiyiniz və dinlədiyiniz üçün təşəkkür edirik. İnşallah gələn videolarda görüşəndə. Sağ olun, salamat qalın.